Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirində ASTV xəbərin saat 16-ya olan buraxılışına baxırsınız. Efirdə Cavid Sadıqovdu, əvvəl canlısılar. İslam Əməkdaşlıq Təşkilatı qanunsuz erməni silahlı dəstələrinin Azərbaycan ordusunun mövqelərini intensiv ateşe tutmasını pisləyən bəyanat yaydı. Laçın şəhərinə daxil olmadan yeni avtomobil yolunun tikintisi yekunlaşdı. Azərbaycanda palçı vulkanı püskürdü. Təfərrüatları ASTV xəbərin birbaşa bağlantısında. Şəhid övladları üçün yaşat düşərgəsi davam edir. Düşərgənin 5-ci həftəsinin bu günü hansı maraqlanlar yaşanır? İndi isə daha ətraflı. İslam Əməkdaşlıq Təşkilatı qanunsuz erməni silahlı dəstələrinin Azərbaycan ordusunun mövqelərini intensiv ateşə tutmasını pisləyən bəyanat yayıb. Bəyanatda Azərbaycan ərazisində qanunsuz erməni silahlı dəstələrinin avqustun 3-də Azərbaycan ordusunun mövqelərini intensiv ateşə tutması nəticəsində hərbi qulluqçu Anar Kazımovun şəhid olması faktı da yer alıb. Bəyanatın mətnində qeyd olunub ki, İslam Əməkdaşlıq Təşkilatı Ermənistanı 2020-ci ilin noyabrın 10-da imzalanmış üçtərəfli bəyanatda üzərinə götürdü. Öhdəlikləri yerinə yetirməyə və qanunsuz silahlı dəstələri Azərbaycan ərazisindən çıxarmağa çağırır. İslam Əməkdaşlıq Təşkilatı Xarici İşlər Nazirləri Şurasının bu il martın 22-23-də Pakistanın İslamabad şəhərində keçirilmiş 48-ci sessiyasında qəbul etdiyi qətnaməni xatırladan baş katiblik, eyni zamanda Azərbaycan və Ermənistan arasında münasibətlərin qarşılıqlı tanınma, bir-birinin suverenliyinə, ərazi bütövlüyünə və beynəlxalq səviyyədə tanınmış sərhədlərinə hörmət əsasında həllinə çağırıb. Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində Laçın şəhərinə daxil olmadan yeni avtomobil yolun tikintisi yekunlaşıb. Yolun ümumi uzunluğu 32 km təşkil edir. Yol 3-cü texniki dərəcəyə uyğun inşa edilib. Yoxuşlarda 3, digər hissələrdə 2 hərəkət zolağı olan yolun eni 7-10,5 metr təşkil edir. Çətin relyefə malik olan ərazidən keçən yol boyunca layihəyə uyğun müxtəlif süni qurğular, 4 aşırımlı avtomobil körpüsü inşa edilib. Layihənin sonuncu mərhələsində yola üfüqi nişanlanma xətləri çəkilib, zəruri yerlərdə yol nişanları və mühafizə səddi quraşdırılıb. Azərbaycanda palçı vulkanı püskürüb. Bakının Qaradağ rayonu Lökbatan qəsəbəsi yaxınlığında gürültülü səslə başlayan püskürmə zamanı alov müşahidə olunmayıb. Müvafiq qurumların əməkdaşları hadisə yerinə yollanıblar. Əməkdaşımız Rövşən İlyasov da həmin ərazidədir. Hadisənin təfərrüatlarını bizimlə birbaşa bağlantı da çatdıracaq. Rövşən, salam, buyur, eşidirik səni. Salam, hər vaxtınız xeyir olsun. İlk öncə qeyd etmək istəyirəm ki, səhər saatlarında baş verən vulkan püskürmə nəticəsində heç bir şəxs xəsarət almayıb. Ümumilikdə bir güclü püskürmə qeydə alınıb. Püskürmə nəticəsində təqribən 2 hektar əraziyə palçıq yayılıb və püskürmə özü isə 3 kilometr dərinlikdə baş verib və alovlanma olmayıb. Digər təfərrüatları isə bizimlə yanımızda olan Geologiya və Geofizika İnstitutunun palçıq vulkanizm şöbəsinin aparıcı elmi işçisi Orxan Abbasov yanımızdadır. Orxan bəy, hər vaxtınız xeyir olsun. Buyurun, zəhmət olmasa bizə bir izləyicilərə ətraflı məlumat verərdiniz bu hadisə haqqında. Deməli, bugün səhər saat 9:36 radələrində Lökbatan ərazisində, Lökbatan rayonu ərazisində, qəsəbəsi ərazisində palçıq vulkanı püskürüb. Deməli, palçıq vulkanın adı deyilə Lökbatan palçıq vulkanıdır. Və bu palçıq vulkanı mütəmadi palçıq püskürən palçıq vulkanlarındandır və ən aktiv palçıq vulkanlarından biri hesab olunur. Ümumiyyətlə, palçıq vulkanının sonuncu püskürməsi 2017-ci ildə qeydə alınıb. Güclü püskürməsi 2017-ci ildə qeydə alınıb. Bugünkü püskürmə də həmin püskürməyə təqribən bərabər bir püskürmədir. Deməli, püskürmə nəticəsində qeyd etdiyiniz kimi təqribən 2 hektar ərazini, deməli, palçıq axını örtüb. Palçıq ənənəvi eruptiv mərkəzindən püskürən vulkanın palçıq axını nisbətən cənubda doğru, deməli, hərəkət eləyib və həmin istiqamətdə biz çatlar görürük, müxtəlif çatlar əmələ gəlib. Və palçıq vulkanın püskürməsi heç bir obyektə, heç bir, deməli, insanlara heç bir ziyan vurmuyor və gündəlik bir əvvəlli başda həmişə gördüyümüz püskürmələrdən biridir. Zəmin olmasa deyərdiniz, hal-hazırda yəni xırda püskürmələr müşahidə olunurmu, yoxsa tam olaraq sakitləşib belə deyək vulkan? Yox, belə püskürmələr, palçıq vulkanın püskürmələrinə biz nəzər yetirdikdə görürük ki, palçıq vulkanı ola bilsin, bir fazada, iki fazada püskürsün. Bugünkü püskürmə bir fazalı püskürmədir və püskürmə hadisəsi bizə görə artıq bitib. Növbəti bir püskürmə bugün
bu günler ərzində qeyd alınmayacaq. Və ümumiyyətlə, belə palça vulkanları üçün, tez-tez püskürən palça vulkanları üçün bu tip püskürmələr xarakterikdir. Yenə də qeyri-adi bir püskürmə biz qeyd almırıq. Ona görə də gördüyünüz mənzərə bundan ibarətdir. Təşəkkür edirik. Onu da qeyd edək ki, hal-hazırda müvafiq qurumların əməkdaşları əraziyə nəzarət edirlər və püskürmə və onun nəticələrini öyrənirlər. Bizim isə çatdıracaqlarımız hələlik bu qədər. Buyurun, yenidən söz sizdədir. Çox sağ ol, Rövşən. Ətraflı məlumat üçün təşəkkürlər. Davam edirik. Kiçik və orta biznesin inkişafı agentliyinin KOBDOS-ları artıq ölkənin 35 şəhər və rayonunu əhatə edir. Agentliyin növbəti KOBDOS-lu xidməti Xızır rayonunda istifadəyə verilib. Sahibkarlarla görüş çərçivəsində KOBYA-nın idarə heyətinin sədri Orxan Məmmədov agentliyin fəaliyyət və istiqamətləri və KOBDOS-lu mexanizmi barədə məlumat verib. Bildirib ki, biznes subyektləri sahibkarlıq fəaliyyəti ilə bağlı məsələlərə dair KOBDOS-una müraciət edə bilərlər. Xidmət dövlət sahibkar əməkdaşlığı platforması çərçivəsində müvafiq tədbirlər həyata keçirəcək. Biz bugün Xaçmaz rayonunda olduq, fındıqçılarla görüşdük. Biz fındıqçıların müxtəlif problemləri öyrəndik, onların ixrac potensialını öyrəndik və bu yöndə hansı məsələlərdə biz onlara dəstək göstərə biləcəksə, o yöndə müxtəlif sahibkarlarla biz öz dəstək alətlərimizdən xəbər etdik. Şabranda Yaşat Fondu və Asan Könüllərinin birgə təşkil etdiyi şəhid övladları üçün yay düşərgəsi davam edir. Düşərgənin 5-ci həftəsinin növbəti günü iştirakçılar üçün hansı tədbirlər hazırlanıb? Əməkdaşımız Ruslan Həsənov bu barədə məlumat verəcək. Ruslan, salam, buyur, söz səndə də eşidirik səni. Salam Cavid, sizi və tamaşaçılarımızı salamlayırıq. Gördüyünüz kimi hazırda biz düşərgənin ən maraqlı saatlarından birində abadçılar tərəfindən keçirilən bijuteriyaların hazırlanması, eyni zamanda vitraj sənətinin sirlərinin öyrədilməsi prosesindəyik. Daha ətraflı məlumatı bizə Asan Xidmətin mətbuat xidmətinin əməkdaşı Mehdi Məmmədli verəcək. Xoş gördük Mehdi müəllim. Buyurun, bugünkü təəssüratlarla bağlı sizdən eşidək. Salam Ruslan müəllim, bəli, doğru qeyd elədiniz. Bugün elə müşahidə etdiyiniz kimi bütün stolların üstü rəngarəngdir, rəngbərəngdir. Bugün abadçılar tərəfindən bizim iştirakçılara, uşaqlarımıza məhz bijuteriyaların hazırlanması, vitraj sənətinin incəlikləri öyrədilir. Onlardan hətta siz özünüz də müşahidə elədiniz. Bəziləri öz yaratdıqları qolbağlara, öz əsər deyərdim mən onlara, öz əsərlərinə, yaradıcı işlərinə ata adlarını yazırlar və onlar beləliklə bununla o mesajı verirlər ki, onlar öz ata adlarını məhz əbədi olaraq yazırlar. Elə maraqlı mesajlar da var. İstəyərdim ki, o mesajları biz uşaqların öz dilindən eşidək. Aysu, çox maraqlı bir qolbaq hazırlamışdın. İstəyərdim onun haqqında məlumat verəsən. Artıq hazırdır. Bəli, bəli. Orada nə hazırlamışsan, o nəyi bildirir? Burada baş şəriflərimizdir, ailəmizin baş şərifidir. Həmdəm, Aysu, Ziyə və anamın adıdır. Hazır sözləri yarandı. Bu nə deməkdir? Bu da hər zaman hər şeyə hazırıq deməkdir. Bunu özüm düşünmüşdüm və həqiqətən də elədir. Hər şeyə ailəlikcə hər zaman hazırıq. Təşəkkürlər, Aysu. Burada isə uşaqlar artıq vitraj sənəti ilə məşğuldular, elə onların da əlişləri ilə tanış olaq. Siz nə hazırlamışsınız? Mən burada at təsvir eləmişəm. Bənövşəyi rəngdən istifadə etmişəm. Və burada kiçik bir ay var. Ayın içini bu kraska ilə rəngləmişəm. Çönü isə mavi rəngdə rəngləmişəm. Təşəkkürlər. Cavid, gördüyünüz kimi yüksək əhval ruhiyyə ilə burada çox gözəl bir abuhava hökum sürür. Növbəti buraxılışlarda reportajlarımız vasitəsilə də bu pozitiv əhval ruhiyyəni tamaşaçılarımızın diqqətinə çatdırmağa çalışacaq. Buyurun, söz sizdədir. Çox sağ ol, Ruslan. Ətrafa məlumat üçün təşəkkürlər. Çox sağ ol. Davam edirik. Ukraynada müharibənin 169-cu günüdür. Müharibənin bitəcəyi tarixlə bağlı yeni proqnoz verilib. Bu arada münaqişə tərəfləri son döyüş itkilərini açıqlayıb. Rusiya qoşunları yenidən Dnipropetrovskna atəşə tutublar. Hücum nəticəsində 3 nəfər həlak olub. Xarkovun mərkəzdə atəşə məruz qalıb, lakin həlak olan və ya xəsarət alanlar barədə məlumat yoxdur. Donetskdə pivə zavodunun atəşə tutulması nəticəsində amonyak boru kəməri zədələnib və sızma baş verib. İlkin məlumata görə hücum zamanı zavodda 32 nəfər olub. Hadisə nəticəsində 1 nəfər həlak olub, 2 nəfər yaralanıb.
Belarusun Gomel vilayətində Rusiya təyyarələrinin yerləşdiyi hərbi aerodromda da partlayış səsləri eşidilib. Belarusun Müdafiə Nazirliyi partlayışlara səbəb kimi texniki avadanlıqlardan birinin alışmasını göstərib. Bu arada Rusiya Müdafiə Nazirliyi Ukrayna tərəfinin döyüş itkiləri ilə bağlı son məlumatları açıqlayıb. Nazirliyin sözçüsü Igor Konashenkov bildirib ki, müharibə başlayandan Rusiyanın hava hücumundan müdafiə sistemləri bir gündə Ukrayna silahlı qüvvələrinə məxsus 7 pilotsuz uçuş aparatını vurub. Həmçinin reaktiv yaylım atəş sisteminin 4 mərmisini zərərsizləşdirib. Aviasiya, raket qoşunları və artilleriya qüvvələri bir gün ərzində Xarkov vilayətində Ukraynaya məxsus raket və artilleriya silahlarının ambarını, həmçinin Kramatorskda S-300 Zenit raket kompleksinin istiqamətləndirici lokatorunu məhv edib. Rusiya tərəfinin itkiləri ilə bağlı da yeni məlumatlar açıqlanıb. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə son sutkada şəxsi heyətin itkiləri 200 nəfər olub. Ümumilikdə isə indiyədək 43 min Rusiya hərbçisi məhv edilib. Bundan əlavə bir gündə Rusiya məxsus 14 zirehli maşın, 14 tank, 2 artilleriya sisteminin məhv edildiyi bildirilir. Ukraynadakı müharibə kifayət qədər uzun çəkə bilər və söhbət ərazilərin tam azad edilməsindən gedirsə, döyüşlər gələn yaya qədər davam edə bilər. Müvafiq proqnozu Ukrayna prezidenti ofisi rəhbərinin müşaviri Aleksey Aristoviç səsləndirib. Onun sözlərinə görə, Rusiya həqiqətən danışıqlar istəyir və Ukraynanı bu danışıqlara çəkmək üçün əlindən gələn edir. Biz kapitulyasiyadan danışmırıq, hətta mart ayında da təslim olmaqdan söhbət getmirdi. Onlar neytral status, həmçinin Kırımı və Donbası istəyirlər. Onlar Xersondan imtina etməyə hazırdılar. Mən 100% əminəm və əlbəttə ki, sanksiyaların aradan qalxmasını istəyirlər, deyə Aristoviç əlavə edib. Xəbər Əliyeva, Elnur Orucov, ATV Xəbər. Hörmətli tamaşaçılar, ATV Xəbərin saat 16 olan buraxılışını təqdim etdi. Efirimiz isə İslam oyunları icmalı ilə davam edir. İzləməyi unutmayın. Sağ olun, sağ olun, qalın.